Bayrama özel masanın bəzədilməsi, tortu və çayı hədiyyəsi olan və heç bir servis haqqı olmayan çox qəşəng bir setlə gəlmişəm. Bura Mimar Əcəmidə yerləşən Başkənd restoranıdır. Bilməyənlər üçün deyim, bu filial düz 2004-dən fəaliyyət göstərir və Başkəndin ilk filialıdır. Bura çoxdan da gəlmək istirdim, həm də yeni ilə özəl də belə maraqlı menyu var idi, sizlər üçün paylaşmaq istədim. Hələ salatların təqdimatına baxın, sizcə də gözəl deyil? Bu set 10 nəfərlikdir və adam başı cəmi 28 manat düşür. Deməli, bura kebablardan quzu, tikə, lüllə, toyuq və tərəvəz kebabı daxildir. 2 porsiya böyük ölçüdə toyuq saç, 4 porsiya mimoza salatı, 4 porsiya isə paytaxt salatı, 2 ədəd badımcan salatı, 2 tərəvəz buketi və 2 ədəd Başkənd məzə, çörək, içkilər də daxildir və sonunda çay, tort da hədiyyədir. Hər şey yaxşı keçdi, mən də gələn qonaqlarım da bəyəndi. Biz kabinetdə əyləşmişdik. Böyük, geniş zalları var və uşaqlar üçün oyun yeri də var. Və ən önəmlisi bunu qeyd edim ki, bu set sadəcə bu filialda keçərli olacaq. Getmənizi çox tövsiyə edirəm, səhifənin vizyon üzərində qeyd eləyəcəm.